Bugün səhər saatlarında Futbol Plus qəzetinin əməkdaşları KİVDF tərəfindən qəzetə ayrılan vəsaitin dayandırılmasına görə etiraz aksiyası keçiriblər. Qəzetin əməkdaşları qəzetə ayrılan illik 30 min manat vəsaitin yenidən bərpa olmasını tələb ediblər. Futbol Plus artıq 22 ildir ki, fəaliyyət göstərir. Son 5 ildə isə KİVDF onlara hər il 30 min manat vəsait ayırırdı. Xatırladaq ki, KİVDF-nin 1 aprel 2019-cu il qərarına əsasən bəzi qəzetlərə ayrılan maliyyə vəsaiti dayandırılıb. Bu bizim ilk etiraz aksiyamızdır və Azərbaycan Respublikasının prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun müşahidə şurasının 1 aprel tarixli qərarına etirazdır. Çünki həmin qərar başdan ayağa ayrı seçicilikdən ibarətdir. Həmin qərar ölkə prezidenti İlham Əliyev cənablarının media siyasətində tam zidd gedir. Çünki prezident medianı vahid görür, hamı eyni münasibət göstərir. Lakin çox təəssüf ki, KİVDF-i bugün ölkənin popüler idman nəşrin maliyyələşmədən kənarda qoyur. Heç bir əsas göstərmirlər, yalancı bir əsasları var ki, ictimai siyasi nəşrləri yalnız maliyyələşdirir. Təbii ki, bu bizə qurama təsiri bağışlayır. Ona görə ki, onların maliyyə ayırdığı Oxu Məni, The Business Times və Hərbi Ant qəzetlərinin ictimai siyasi nəşrləri heç bir dəxil yoxdur. Biri hərbi qəzetdir, o bizə iqtisadi mövzular üzrə ixtisaslaşıb. Bir digəri Oxu Məni isə Show Business qəzetidir. Ona görə də bu yalnız futbolçuda gəlin media bazarından sıxışdırılıb çıxarılmasına xidmət edən addımdır. Bir qəzetin köçdürülməsinə hesablanan addımdır və biz bu ədalətsizliyə, bu haqsızlığa etiraz edirik. Və etiraz da nə mümkünsə onu da edəcək ki, haqqımız bərpa olunsun. 2019-cu ilin ikinci rübündən, yəni artıq ikinci rüb əhatə edir aprel və iyun aylarını. Biz hətta maliyyələşəndə də belə, bizə maliyyə ayrılanda da ölkədə yeganə gündəlik qəzetdir ki, hamıdan az maliyyə ayrılırdı. Başqalarına 60 min, 80 min, ən pis halda 40 min ayrıldığı halda bizə maksimum yarım il ərzində 30 min manat pul ayrılırdı. Təbii ki, bütün hallarda bizim haqqımız pozulur. Lakin biz onun da üstündən keçmişik, çünki bizim satışımız var, oxudumuz var, o bir qəzetlərdən fərqli olaraq. Belə hesab edirik ki, bizə ayrılan maliyyə də kifayət edir ki, fəaliyyətimizi quraq, əməkdaşlarımıza maaş qanar ayırıq. Lakin indi bu şəkildə, yəni ki, defi belə namərd qərarla, ayrı seçkilik etməklə, prezidentin siyasətini ciddinə getməklə və bizim həm insan, həm jurnalist hüquqlarımızı çox bir şəkildə pozur. Birinci rübündə ayrılmışdı, bəli. 30 min manat. Xeyr, 15 min manat, yəni hər aya 5 min manat. Lakin indi, yəni orada elə qəzetlərə pul ayrılıb ki, valla sadəcə siyahıya baxanda, yəni mən bu gün də iddia edirəm ki, futbolçu ölkənin qəzet bazarında bütün hallarda ilk üçlükdədir. İstənilən müstəqil yayın firmasına yaxınlaşa satış, tiraj bazarına görə, yəni ilk üçlükdədir, lakin bizim haqlarımız pozulur. Çünki orada 7 qəzet kənarda qalıb, onlardan 4-ü onsuz da fəaliyyətini dayandırmışdır. Burada Futbol Plus Gol qəzeti var ki, ümumiyyətlə bir qəzetdən daha çox divar qəzetinə bənzəyir və bunu hər bir kəs də bilir. Və həmin Futbol Sosial Gol qəzeti də həftədə 3 dəfə çıxmasına baxmayaraq biz 40 min, bizdən də 10 min manat artıq alırdı və indi maliyyəsi dayanan kimi də dayandı. Yəni bunu göstərir ki, onların heç bir kollektiv yoxdur, yəni kollektiv gəlib bizim kimi etiraz eləyərdi öz haqlarına. Və mən böyük şübhəm var ki, həmin Futbol Sosial qəzeti məhz bu bunlara bağlıdır, KİVDF-yə bağlıdır ki, heç bir etiraz eləmir. Bugün 2000-2000-dən yuxarıdır. Ayrı-ayrı sayıların fərqi var. Satış 60-70%. Ümumiyyətlə 2013-cü ildən bəri metroda qəzet satışına qadağ qoyulması haqqında qərar var və o da təbii ki, ədalətsiz qərardır və ən azı satışa 15-20% mane olan bir amildir. Çox təəssüf ki, yəni bütün hər şeyi fikirləşirlər, qəzetdə pulun kəsməyi fikirləşirlər, amma bircə metroda qəzet satışına bərpası yolunda heç bir təklif qəbul olunmur. Bu yöndə çalışmaq istəyən ayrı-ayrı firmalar, ayrı-ayrı şəxslər var. Lakin heç kimə icazə verilmir ki, metroda qəzet jurnal satışı bərpa olunur. Belə hesab edirəm ki, ümumilikdə sanki mediaya bir nəzarət niyyəti güdürlər. Sanki istəmirlər ki, nəsə azad media olsun, hər bir güclü media olsun, medianın öz bir reklam siyasəti olsun, satış bazarı olsun, tirajı yüksəlsin. Yəni mən açıq başqa buna necə hesab edir, necə bana anlamaq olar ki, ən ciddi, yəni ən çox adamların sıx hərəkət elədiyi metroda qəzet satışına qoyulan qadağanı başqa bir anlamaq mümkün deyil. Bir daha deyirəm, sadəcə olaraq bizi qəzet bazarına sıçdırıb çıxarmaq. Vəssalam, burada da birbaşa KİVDF rəhbərliyi maraqlı. Şəxsən Vüqar Səfərliyev onun ətrafındakılar maraqlıdır. Heç şübhəsi olaraq da yəni göstəriş başqa şəkildə verilir ki, orada normal nəşrlərlə, yəni normal tirajı satışı olan nəşrlərlə başqaları arasında bir fərq qoyun. Bunların maliyyəsini, o isə belə hesab eləyir ki, burada futbolçuları sıradan çıxartmaq ən asan yol. Çünki bizim arxamızda kollektivdən başqa heç kim yoxdur. Nə heç bir siyasi qüvvəyə bağlı deyilik, nə bir oliqarxa bağlı deyilik. Bu kollektiv qəzeti özü maliyyələşdirir. KİVDF yalnız bizim qəzetə son
5 ildə maliyyə ayırır. Başqalarına 10 ildə, artıq KDF-nin 10 yaşı tamam oldu. Yeri gəlmişdə bu münasibət onları təbrik eləmirik. Heç nə də ən uğursuz olar arzudur. Çünki yəni bu, əgər bizi sıradan çıxarırlarsa, ölkədə normal bir satışı olan, normal tirajı olan qəzet sıradan çıxarırlar, onlar heç bir uğur arzu eləmir mənə xarikdə. Özünüz Vüqar Səfərliyə görüşmüşsünüzmü? Sizə verilən cavab nədir? Vüqar Səfərliyə biz rəsmi müraciət etmişik və onun bizə onun verdiyi cavabdan qeyri-rəsmi söhbətlərdir. Yəni burada rəsmi cavab odur ki, müşahidə şurası qərar verib ki, yalnız ictimai siyasi nəsələr maliyyələşir, amma onun da səhv olduğunu artıq bayaq qəzetlərin adlarını çəkməyinə sübut elədim. Amma qeyri-rəsmi söhbətlərdə deyir ki, güya yuxarıdan gələn göstərişdir ki, yalnız ictimai siyasi nəsələr. Bu aksiyalardan ilkidir. Biz yəni burdan sonra prezident aparatının qarşısına gedəcəyik. Ondan sonra Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfirliyinin qarşısında yarışma planlarıdır. Başqa insan hüquqlarının və demokratiya ilə məşğul olan müstəqil qeyri-hökumət təşkilatları ilə. Ondan başqa ən adımlar heç biri bəhrə verməyəcək halda kollektiv bölüm azlığı aksiyasına başlayacaq. Kollektiv neçə nəfərdir? Texniki işçiləri də nəzərə almağına harca 20-yə yaxın adam. Acığa başlayacaq. Ölkə başçısına müraciət edirsiniz, bir nəticə belə hesab edirəm ki, bizim müraciətlər sadəcə ölkə başçısına çatdırılmır. Yəni ortada olan maneələr hansı həmin adamlar ki, yəni məhz bu məsələdə qarışıqlıq yaradılmasının və prezidentin imicinin zədələnməsinin tərəfdarıdır. Onu qəlbinin öz içlərində, qəlblərinin dərinliyində istəyirlər. Həmin adamlar imkan verimlər ki, bizim müraciətlər prezidentə çatsın. Yəni hesab edirsiniz ki, bu prezidentə qarşı bir sabotaj. Prezidentə qarşı sabotajla prezidentin Azərbaycan idman ölkəsinə çevirmək yolundakı siyasətinə ziddi, onun iradəsinin əleyhinədir. Birbaşa məhz prezident, yəni belə həssas məqamda, hansı ki prezident müəyyən islahatlar aparır, xalqla yaxınlaşma kursu götürür, yəni dövlət və xalq arasında təmaslar var, lakin sırf burada bizə qarşı sabotajdır. Yəni bu da əvvəl prezidentə ilk növbədə təbii ki, prezidentin siyasətinə, prezidentin iradəsinə və eyni zamanda da futbol seyirciləri sıradan çıxartmaq xəttidir. Mənim axırıncı müsabiqəyə hansı layihə təqdim edəcəksiniz? Biz İlham Əliyev Azərbaycan idman uğurlarının bələdçisi və bu həmin layihəni də KİVDF, həmin prezidentin yanında olan KİVDF qəbul eləmədi. KİVDF, saxtakar KİVDF, saxtakar KİVDF, ədalətsiz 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 KİVDF, saxtakar KİVDF. Rəşad Qasımov, Fırlı Operasyon Repartiyon. Yəni sözümüz odur ki, baş redaktorımız var, istəmli, lazım olan bütün sözləri dedi. Ancaq mənə elə gəlir ki, o sahə qəzetləri deyilmişdi ki, onlara hər sahəyə özü baxsın. Amma bu günlər orada elə qəzetləri görürük ki, onlar şov biznesi, belə deyək, biraz kobud da səslənsə, əxlaqsızlığı yayırlar. Amma futbol plus 22 ildir, bugün sabah 22 yaş olacaq, ölkədə idmanın yayılmasına, sağlam gənclərin yetişməsinə vətənpərvərliyi yaşayır. Amma nədənsə KDF və ona rəhbəri edən şəxslər, bilmirəm kimlərdir, bunun qarşısını almaqsınlar. Bəlkə də istəmirlər ki, Azərbaycanda gənc sağlam nəsil yetişir, vətəni sevən bir gənclər olsun. Bu günlər ölkə başçısı xanım Mehman Əliyev Azərbaycanda bir çox idman tədbirləri təşkil edir. Bütün dünya Azərbaycanın idman ölkəsi kimi tanıyır və biz də futbol plus olaraq hər zaman operativ şəkildə bu turnirləri, yarışları işıqlandırmışıq. Ancaq görünür bu kimlərəsə sərf eləmir və buna görə də bizə qarşı bu münasibət göstərir. Siz özünüz neçə ildir işləyirdiniz? 10 ilə yaxın. 10 ilə yaxın. Yəni ki, bu ayrılan vəsaitdən əmək haqqlarını qalır. Əlbəttə ki, əmək haqqdan başqa bölgələrdə olan müxtəlif turnirlər, yəni biz tək əmək haqqı yox, bu günlərin futbol polis kollektivi çox fədakardır. Hər şeyə hazırıq, pulsuz işləməyə hazırıq, çünki bu qəzetin adı var. Futbol polis idman mətbuatının məbədidir. Sadəcə bölgələrə getmək, müxtəlif turnirlərdə iştirak eləmək, onu oxuculara çatdırmaq üçün həmin vəsaitin bizə çox kömək edir. Kənan Əsənov, futbol stajyal qəzetinin şöbə redaktoruyam. Yəni bizim bura yığışmağımızla məqsədimiz artıq bəllidir sizlərə. Yəni biz KİVDF-nin ədalətsizliyinə son qoyması tələbi ilə çıxış edirik və inanırıq ki, bizim səsimiz daha da yuxarılara, ilk növbədə də ölkə başçısı İlham Əliyevə çatacaq. Çünki bu qəzet yarandığı gündən, yəni Maşik qəzetin lap yuxarı hissəsində də yazılıb ki, vətəni idmanı və idmançıları yaradılsın. Və futbol stajyal da bu günə kimi bu prinsipə sadiq qalıb. Həmişə idmançıların yanında olub, onların problemlərinlə maraqlanıb, onların uğurlarına sevinib, bunu işıqlandırıb və həllinə çalışıb. İndi isə bu gün idmanın və idmançıların yanında olan bir qəzetin haqqı tapdalanır və biz buna son qoyulmasını istəyirik, xahiş edirik, tələb edirik. Bizim əsas istəyimiz budur. Deməli, biz bir neçə dəqiqə əvvəl öz nümayəndəmizi göndərmişdik ki, KİVDF-dən kimsə yensin və biz piketin qətnaməsini onlara təqdim edək. Lakin onların mətbuat xidmətinin
gəzisinin əməkdaşıdır. Yəni Samir Mustafa ədəbsizcəsinə deyib gedib bazardığı deyilən istəsə özü yola atır. Hətta bu da təbii ədəbsiz. Yəni bu bunların hansı əxlaqın, hansı mənəvi keyfiyyətlərin daşıyıcısı olduğunu göstərən, yəni konkret bir əlamətdir, göstərişdir. Və yəni bugünkü futbol sərgəzisi kollektivinin piketinin qətnaməsi Bakı şəhəri 9 aprel 2019-cu il. Azərbaycan Respublikasının prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun müşahidə şurası bu il aprelin birində verdiği qərarla futbol sosial qəzetinə maliyyə yardımını dayandırıb. Heç bir əsası olmayan bu qərarı jurnalist və insani hüquqlarımızın pozulması, medianı tam və bütöv şəkildə görən ölkə prezidenti İlham Əliyev cənablarının siyasətinin ziddinə olan addım 22 illik tarixə malik bir qəzetin kollektivini eləcə də minlərlə oxuduğumuza hörmətsizlik kimi qiymətləndiririk. Azərbaycanda KVDF müşahidə şurasının müəyyənləşdirdiyi bütün tələblərə cavab verən 200 qəzet varsa onlardan biri də futbol sosial gəldi. Digər bir tərəfdən aprelin birində maliyyə ayrılacaq qəzetlərin sırasında Oxu Məni, The Business Times hərbi ant kimi qəzetlərin olması ictimai siyasi nəşrlər şərtinin quramı olduğunu və istisnasız futbolçuların siyahıdan kənarda qalmasına hesablandığını göstərir. Odur ki, yuxarıda göstərilənləri nəzərə alaraq, KVDF-nin müşahidə şurasının 1 aprel 2019-cu il tarixli qərarına yenidən baxılmasını, futbolçuya qəzetinə ayrılan aylıq maliyyənin bərpasını tələb edir. Tağıyev Elşad. Oldu, sağ olun.